Maksud Ağabalayev 8 aydır hibrid avtomobil sürücüsüdür. Deyir ki, belə avtomobil yanacaq və pula qənaət etməyə imkan verir. Bu maşınlarda sürət artdıqca elektrik enerjisindən tədricən benzinə keçir. Hibridlərin bir üstünlüyü də onları cərəyana qoşmağa ehtiyacın olmamasıdır. Şəhərçi istifadə üçün hibrid avtomobilin komfort olduğunu deyə Maksud bildirir ki, seçiminə bu maşınların ekoloji baxımdan daha səmərəli olması da təsir edib. İqlim dəyişikliklərinə də nəzər yetirsək, mütləq lazımdır. Yəni, hər bir vətəndaş məncə bunu eləməlidir. Çünki vətəndaş özü də fikirləşməlidir ki, burada bizim övladlarımız yaşayır, bizim belə deyə, uşaqlar böyüyür, atmosferi çirkləndirməyik. Yəni, ən böyük səbəblərindən biri də budur. Yəni, daha çox, daha az benzin sərfiyyatı işlətməklə daha çox yol qət edirik və istədiyimiz ünvana çatırıq. Müsahibim deyir ki, 2009-cu il istehsal olunan avtomobilin texniki xidmətə ehtiyacı az olduğundan əlverişlidir. Maşının elektrik mühərriki və akkumulyator komponentləri demək olar ki, texniki xidmət tələb etmir. Akkumulyatoru hər hansı kənar mənbədən enerji ilə təmin etməyə ehtiyac yoxdur. Sürət artdıqca və magistral yola çıxdıqda elektrik mühərriki daxili yanma mühərriki ilə birgə çalışır. Bütün dünya hələ 10 illiklər öncə ekoloji təmiz avtomobillərə, hibridlərə keçidin önəmini anlayıb. İlk olaraq Avropa İttifaqı ölkələri benzinlə işləyən avtomobillərdən imtina etməyə başlayıb. Bütün dünyanı bürüyən bu tendensiya tezliklə Azərbaycan avtomobil bazarına təsir göstərməyə başlayıb. Bugün Bakı yollarında elektromobillərin tanınmış bir növü olan hibridlərin sayı artır. 2018-ci ildə ölkəyə 146 hibrid minik avtomobili idxal olunduğu halda 2019-cu ilin 9 ayı ərzində ölkəyə 609 belə maşın gətirilib. Mütəxəssislər ölkəmizdəki sürücülərin daha çox köhnə buraxılış tarixli hibridlərə üstünlük verdiyini deyirlər. Azərbaycanda hal-hazırda biz müşahidə edirik ki, gün ərzində bir neçə hibrid avtomobillər daxil olur. Təəssüf ki, bu avtomobillərin çoxu deməli, işləmiş avtomobillərdir, artıq ömrünü başa vurmuş avtomobillərdir. Bizim vətəndaşlarımız daha çox Birləşmiş Ştatlar üçün nəzərdə tutulan hibrid avtomobillərini alıb gətirirlər, sonra müəyyən problemlər çıxır, ehtiyat hissələri tapılmır və yaxud digər-digər. Ona görə tövsiyə edirəm ki, Avropa spesifikasiyalı avtomobillər alsınlar və istifadə eləsinlər. Bugün hibrid mühərrikli nəqliyyat vasitələrinin gömrük rəsmiləşdirməsi zamanı ödənilən gömrük vergi və rüsumları digər daxili yanma mühərrikli avtomobillərlə eynilik təşkil edir. Mütəxəssislər hesab edir ki, ölkəyə daxil olan elektromobillərə, o cümlədən hibridlərə güzəştlərin tətbiq olunması bu tip avtomobillərin Azərbaycan bazarına ayaq açmasını stimullaşdıracaq. Artıq Ekologiya və Təbii Sərvətlər Nazirliyi belə avtomobillərdən istifadəni stimullaşdırmaq məqsədi ilə güzəştlərin tətbiq olunması təkliflərini irəli sürüb. Aidiyyatı dövlət qurumları ilə razılaşdırılan kompleks təkliflər artıq Nazirlər Kabinetinə təqdim olunub. Təkliflərdən biri bu avtomobillərin satışının əlavə dəyər vergisindən azad olunması, kredit və digər şərtlər daxilində bu avtomobillərin istismarını stimullaşdırmaqdır. Onlardan istifadəni daha da genişləndirmək üçün stimullaşdırıcı tədbirlər nəzərdə tutulur. O, iqtisadi alətlərdir burada. Eyni zamanda deyək ki, müəyyən güzəştlərin tətbiq olunması, aksis vergilərində, əlavə dəyər vergisində, gömrük rüsumlarında, ümumiyyətlə onların satışı zamanı da, istismar zamanı da hər hansı bir deyək ki, güzəştlərin cəlb edici deyək faktorların nəzərə tutulması ilə bağlı təkliflər hazırlanıb, təqdim olunub və onlara indi baxılır. Azərbaycana hibrid maşınlar əsasən Gürcüstandan gətirilir. Mütəxəssislər isə rəsmi dealer və distributor şirkətlərdən, eləcə də mənşə ölkəsinin sığorta şirkətlərində qeydiyyatdan keçmiş maşınları almağı tövsiyə edirlər. Belə olan halda avtomobilin vəziyyəti barədə aydın təsəvvürə malik olmaq mümkündür. Fikrini öyrəndiyimiz sürücülərin bir çoxu hibrid avtomobillərinin baha olmasına görə onlardan istifadə etmədiklərini bildirdi. Bəziləri isə bu maşınların üstünlüklərindən xəbərdar deyil. Sərf eləsə niyə keçmirəm ki, benzin bahadır bu saat. Belə maşın işlətmək sərf eləmir. Tələbatı varsa, keçmək olar. Yoxsa boş-boşuna keçmək olmaz. Yəni ki, gələcəyə doğru olsa hə, yaxşı göstəriş versə, yaxşı ünvan göstərsə hə, keçmək olar. Qənaətinə görə əsas, yəni əsas bir də ekoloji təmizliyinə görə. Maraqlanıram daimi, məmuniyyətlə keçərdim. Qeyd edək ki, bugün dünyada 5 milyondan çox elektrik mühərrikli avtomobil var. Bu avtomobillərin 80%-i bir neçə ölkədə, Amerika Birləşmiş Ştatları, Çin, Yaponiya, Hollandiya və Norveçdə istismar olunur. Qonşu Gürcüstanda ötən idxal olunan avtomobillərin 1/3-ü ekoloji avtomobil olub. Nailə Həsənova, Elvin Hacəliyev, Seymur Quliyev, CBC.